Bugünkü günün çəkilişini tarixi yaddaşa həkk olunması üçün Mirzə qardaşımız xidmət edir. Mirzə, Allah bu studiya həməşə şadlıqlar qismət eləsin çəkəsiniz. Bu gözəl çəkilişlərə də Allah bizə qismət eləsin ki, bir 30 il ömür versin, sonra baxaq. Bilək ki, 30 il əvvəl Nemətin toyunda Allah canları sağ eləsin, bu gözəl studiya bizə xidmət edib. Mən sizə uğurlar arzulayıram. Ən böyük məsuliyyət sizindir ha. Buyurun, söz sizin.
Çox sağ ol, ay xəyalət, çox sağ ol. Sağ olun, musiqçilərimiz sağ olsun, təşəkkür edirəm. Çox sağ ol.